2021 BMW X5 C05 85 bin mil yürüyüşlə 20 bin dollar start qiymətlə girir aksiyona. S-Drive də 360 kamera, head-up display, ağ dəri salon, oturacaqların isidilməsi var, panoramik dam. Link kodunu burada qeyd edirəm. Maşın tam zədəsizdir. Tam zədəsiz Veskraska maşındır. Qardaş, bax 2025-də Lexus LX 700H hibrid. Twin turbo 3.4 motor hibriddir. Zədəsi bax 2 qapıdadır. Qabaq qapı dəyişəcək, arxa qapını düzəldəcək. Güzgün qapaq alınmalıdır. Öz rəngində 2 dənə qapı da alıb qoya bilərik. Veskraska. 5000 mil cəmi yürüyüşü var maşının. Cəmi 5000 mildir. Head-up var, 360 var. Belə bir dənə luxury salondur. 2 dənə damın ayraba qatıb. 2 dənə dam ayraba qatıb. Onun təzəsini, orijinalını alıb buradan qoyacağıq. Oturacağın isidilməsi, havalandırması, hər bir şeyi var. Tam full komplektasiyadır. Arxa monitorlar, arxa pərdə. $255 min dirhəmlə çıxır aksiyona, 70 bin dollarla. Səmud arxası. 2017-ci ilin Mercedes C300 çıxır aukşona. 87 min yürüyüşü var maşının, 28 min dirhəm start qiymətdən. Deməli, əziz dostlar, qabaq buferin də xırda zədəsi var aşağı hissəsində, bax gördüyünüz kimi. Bufer qara plasması lazım olacaq. Qabağında maşının digər bir zədəsi yoxdur. Qaçdı fara ilə maşın. Sağı maşının zədəsiz. Arxası maşının zədəsiz. Solundan maşının zədəsi yoxdur. Böyük sunrooflandı maşın, kör nöqtənin sensoru var. Sizin elektron dərlolması yaddaş paketdə, sizin qızdırıcı gördüyünüz kimi qara koca salon, qara tavan, bir dənə buranı addelini dəyişmək lazım olacaq. Maşının vini baxa bilərsiniz. İstəyən olsa əlaqə saxlasan, əziz dostlar, gözəl qiymətdə bu maşını əldə edə bilərik. Buyurun əziz dostlar, zəhrənizi gözləyirik. 17-ci ilin əziz dostlar, belə bir gözəl Mercedes C300 kupesi çıxır görürsünüz. Maşın 2 qapıdır. Sol hissəsində və ön hissəsində maşının zədəsi yoxdur. Belə bir qaşlı fara ilə gördüyünüz kimi. Sağda maşının zədəsiz, yarasa güzgülər qoyulubdur. Karbon işləməklə gördüyünüz kimi. Arxası da maşının zədəsiz. Solda maşının zədəsiz. Böyük sunroofu var maşının, açarsız daxil olma, kör nöqtənin sensoru var. Belə bir möhtəşəm qırmızı salon əziz dostlar, çox gözəl salonu var maşının. Kimisəsə əlaqə saxlasın, Burmester səs sistemi, sizə qızdırıcı, soyuducu, elektron dərlolunma yaddaş paketi ilə vininə baxa bilərsiniz. Möhtəşəm bir maşın əziz dostlar, gözəl qiymətdə bu maşını əldə edə bilərik. 2001 Hyundai Palisade əziz ağalar, əziz dostlar, gözəl maşındır. 38 min yürüyüşü var, 35 min dirhəm start qiymətdən çıxır. Maşının sağında heç bir zədəsi yoxdur. Maşına bir dənə lazımdır qabaq bamper və əziz dostlar far lazım olacaq maşına. Gördüyünüz kimi bakavinində, lanjilonda ciddi bir zədəsi yoxdur. Sol hissəsində də maşının zədəsi yoxdur. Və arxası da maşının zədəsiz. Gördüyünüz kimi əziz dostlar, keçək maşının interyerinə. Rol dizayna basılıbdır. Öz olaq izləmə var, elektron əl eləci var. Əziz dostlar, çox gözəl qiymətə bu maşını əldə edə bilərik. Kimisəsə əlaqə saxlasın. Buyurun, buna maşının vini. Zəhrənizi gözləyirik. Dostlar, əziz ağalar, gördüyünüz kimi 2023-ün belə bir gözəl Lexus EC300-ü. Gördüyünüz kimi maşın ön hissədən heç bir zədəsi yoxdur. Sadəcə alt bur hissəsində elə belə yəni işləri var. Maşın 2 motordur.
37 min maşının cəmi yürüyüşü var. Bu hissəsində də gördüyünüz kimi heç bir şey yoxdur. Maşının zədəsi sol hissəsindədir. Maşına lazımdır sol qapı, bir də krel. Təmir də oluna bilər əslində. Yox, krel dəyişilməlidir, qapı bir də dəyişilməlidir gördüyünüz kimi. Maşına gördüyünüz kimi 55 min dirhəm start qiymətli 2023, 37 min yol gedib maşın. Maşın gördüyünüz kimi arxa qapısında da iş görülməlidir. Gördüyünüz kimi maşının arxa hissəsi gördüyünüz kimi heç bir problemi yoxdur. Maşının sol hissəsi isə gördüyünüz kimi heç bir problemi yoxdur. Maşının açarsı daxil olma, kör nöqtənin sensoru. Belə bir salonu var. Maşının gördüyünüz kimi yəni Lexusun interyeri həqiqətən möhtəşəmdir. Gördüyünüz kimi maşının 2 dənə qabaq arxa oturacağın airbağı atıb, jaluzi airbağı atmayıb, yox. Belə bir interyeri var maşının gördüyünüz kimi, rol qızdırıcısı, oturacaqların sidilməsi, soyudulması, hər bir şey var. Maşının vini kimə lazım olarsa dostlar bizlə əlaqə saxlasın, bu gözəl maşını alaq, göndərək. Dostlar, 2025-in belə bir gözəl Nissan Altima'sı SV komplektasiya maşını gördüyünüz kimi ön hissədən heç bir zədəsi yoxdur. Maşının gördüyünüz kimi zədəsi yoxdur ön hissədən. Maşın çox idealdır. Maşın 8000 heç getməyib, 2.5 motordur. Hazır maşındır. Azərbaycan bazarı üçün əlverişlidir. Maşın gördüyünüz kimi arxa hissəsində zədəsi yoxdur, sağ hissəsində zədəsi yoxdur və maşının sol hissəsində də zədəsi yoxdur. Maşında qapıda açarsı daxil olma, kör nöqtənin sensoru. Belə bir salonu. Gördüyünüz kimi oturacaqların elektron idarə olunması. Gördüyünüz kimi sunrufu, yəni lüku var, elektron monitoru. Maşının vini. Kimə lazım olarsa dostlar bizlə əlaqə saxlasın. Maşını çox gözəl qiymətdə oynayıb əldə edib sizlər üçün göndərə bilərik. Zəhlərinizi gözləyirik dostlar maşınlar üçün. Əziz dostlar, 2018-in belə bir gözəl BMW 330 i Lorda isə F30. Gördüyünüz kimi maşının ön hissəsində heç bir zədəsi yoxdur. Bir də buferində belə bir çartı falan var. Bunları düzəltmək lazımdır. Maşının sağ hissəsi, sol hissəsi gördüyünüz kimi zədəsiz. Maşın 20 min dirhəm start qiymətli 2018 gördüyünüz kimi 158 min yol gedib. Maşının arxa hissəsi gördüyünüz kimi zədəsiz. Bir yana burasında da yenə xırdapara işi var. Maşının sol hissəsi də zədəsiz. Maşında qapıda açarsı daxil olma. Belə bir salon. Burada bir cərədə söküyü var. Gördüyünüz kimi əziz dostlar, belə bir salonu var. Sunrufu. Kimə maraqlı olarsa dostlar bizlə əlaqə saxlasın. Maşın çox gözəl qiymətlə oynayıb əldə edib sizin üçün göndərək.